İran və Rusiyanın Xarici İşlər Nazirləri Moskvada birgə mətbuat konfransında iki ölkənin ifratçılıq və kobudluqla mübarizə sahəsindəki müştərək baxışlarına təkid ediblər. Rusiyanın paytaxtı Moskva şəhərində rəsmi səfərdə olan İranın Xarici İşlər Naziri Cavad Zərif öz Rusiyalı həmkarı Sergey Lavrovla görüşdükdən sonra mətbuat konfransı keçirdi. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif Qərbin İrana qarşı tətbiq etdiyi sanksiyalara toxunaraq, bu sanksiyalar İranı təzyiq altında saxlamaq üçün xaricdən atılmış qanunsuz addım kimi qiymətləndirdi. Zərif qeyd etdi ki, Qərbin məhdudiyyətləri heç bir nəticə verməyəcək. İranın nüvə proqramının inkişafı sanksiyalara görə azalmamış və azalmayacaqdır. Sanksiyalar yalnız əhaliyə təzyiq edə bilər. Başqa bir nəticəyə onlar qadir deyillər. Son zamanlar Qərb ölkələri tərəfindən Rusiyaya qarşı tətbiq olunan sanksiyalara toxunaraq Cavad Zərif öz qanuni tələblərinə sahib olmaq naminə Rusiya xalqının da bu sanksiyalara sinə gələcəyini söylədi. Sanksiyalarla mübarizə aparmağımız bütün dünya ilə müharibə etməyimiz demək deyil. Sadəcə olaraq biz xalqlarımıza və ölkələrimizə sanksiyaların təsir etməyinə imkan verməyəcəyik. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov öz çıxışında İranla Rusiya arasında geniş iqtisadi razılaşmanın əldə olunmasının sürətlədiyini söyləyərək növbəti nəticənin sentyabr ayının əvvəlində iki ölkə arasında dövlət komissiyalarının danışıqlarından sonra ortaya çıxacağını vurğuladı. Lavrov həmçinin öz həmkarı ilə Suriyada, İraqda və Əfqanıstanda mövcud vəziyyəti müzakirə etdiyini vurğuladı. Terrorizmə qarşı birgə mübarizə aparacağını söyləyən Sergey Lavrov bu mövzuda istənilən ölkə ilə əməkdaşlığa hazır olduqlarını söylədi. İranın Xarici İşlər Naziri Cavad Zərif və Sergey Lavrov keçirdikləri görüşün nəticələrindən danışdıqdan sonra jurnalistlərin suallarına cavab verdilər. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.